Streptofit təbəqəsində embriofitlər kimi tanınan ilk bitki sinfi təxminən 550 milyon il əvvəl quruda meydana çıxıb. Onlar gələcək flora və fauna üçün, qida üçün, planetin səthinə və atmosferə təsir göstərib. Nebraska Universitetinin Amerikalı bioloqları və onların digər ölkələrdən olan həmkarları yer üzündə olan ilk bitkilərin genomik kodunu açıqlayan tədqiqat haqqında məqaləni Nature Genetics elmi jurnalında dərc edib. Elm adamları quru bitkilərin ən yaxın sinifləri olan Zinegma 4 yosun ştammının ilk genom ardıcılığını yaradıb. Alimlər bu orqanizmlərin genom ardıcılığını təyin etmək üçün qabaqçıl DNT sıralama üsullarını birləşdirib. Onlar qeyd edib ki, Zignema qurutma, ultramövlümşəyi işıq, donma və digər təsirlər kimi yer üzünün streslərinə qarşı uyğunlaşma qabiliyyətinə malikdir.